Hidrosefaliyanın cerrahi müalicəsində iki üsuldan istifadə olunur. Şuntlama əməliyyatı və endoskopik yolla əməliyyat. Endoskopik əməliyyat hidrosefaliyanın müalicəsində tətbiq olunan ən müasir müalicə metodudur. Endoskopik əməliyyatlar bütün növ hidrosefaliyalarda tətbiq olunmur. Endoskopik əməliyyatdan fayda görəcək xəstə qruplarının seçiminə isə beyin MRT-sinə əsasən qərar veririk. Endoskopik əməliyyatın üstünlüyü kiçik bir kəsikdən, tək bir dəlikdən icra olunması və əməliyyat müddətinin qısa olmasıdır. Bundan başqa, xəstələr əməliyyatdan sonrakı müddəti daha konforlu keçirir. Ən əsas üstünlüyü isə hər hansı bir yad cisimdən istifadə etmədən xəstələrin hidrosefaliyadan qurtulmasıdır.